Döydülər, pulunu götürdülər, pulun qalığını isə qaytardılar. Hazırda polis dırnaqarası vicdanlı soyğunçuları axtarır. Bütün bu hadisələr Bakı şəhər sakini 38 yaşlı Mehman Hüseynovun başına gəlib, süjet izləyək. Mehman Hüseynova Dərnəgül qəsəbəsi ərazisində Rail və Ziyadlı şəxslər tərəfindən hücum edilib. Belə ki, ona zor tətbiq edərək Nissan markalı maşına mindiriblər. Avtomobilin salonunda həmin şəxslər Mehman Hüseynovu döyərək onu bıçaqla hədəliyib və Nərmanov rayonu ərazisi Əhməd Rəcəbli küçəsində yerləşən yanacaq doldurma məntəqəsinə aparıblar. Burada soyğunçular Mehman Hüseynovdan 50 manat pul alıblar. Rail və Ziya zərər çəkənin gözü qarşısında onun pulu ilə yanacağın ödənişini ödəyib və 30 manatı mehmana qalıq olaraq geri qaytarıblar. Yanacaq doldurma məntəqəsindən ayrıldıqdan sonra Rail və Ziya qurbana qaçmağa icazə veriblər. Mehman Hüseynov dərhal polisə müraciət edib. Hazırda polis vicdan soyğunçularını saxlamağa çalışır. Nissan markalı avtomobilə sahib olan şəxslərin şəxsiyyəti artıq müəyyən olunub.